Ermənistanda sensasyon həbs və istifalar baş verir. Cəbhədəki uğursuz hərb və təhlükəsizlik sistemdə ciddi kadr dəyişikliklərinə və hətta bəzi generalların xain elanı olmasına səbəb olub. Ermənistanın daxili qoşunlarının keçmiş komandanı General Levon Yeranosyan oktyabrın 9-da səhər saatlarında işğal altındakı Dağlıq Qarabağa gedərkən elə yoldaca həbs edilib. Erməni kütləvi informasiya vasitələrinin verdiyi xəbərə görə Yeranosyan xainlikdə və orduda təxribatçılıqda ittiham edilir və ordudakı xainlərin axtarışı üzrə aparılan cinayət işi çərçivəsində saxlanılıb. Ermənistan kütləvi informasiya vasitələri məsələ ilə bağlı başqa təfərrüatlar vermir. Xatırladaq ki, Ermənistanın baş naziri Nikol Paşinyan bu günlərdə Ermənistan ordusunda xainlərin və təxribatçıların olduğunu elan edərək cəbhədəki uğursuzluğu onların üzərinə qoydu. Baş nazirin sözlərinə görə döyüş mövqeylərindəki bəzi hərbçilər Paşinyanın torpağı satdığını və döyüşməyin mənasının olmadığını qeyd edərək əskərləri döyüşdən çəkindirib. Nəticədə hərbçilər döyüş mövqeylərini icazəsiz tərk ediblər. Bu işlə əlaqədar olaraq bir zabit, tağım komandanının muavini və bir starşına da həbs edilib. Bundan əlavə, dünən Paşinyan gözlənilmədən Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Argişti Karamyanı istifaya göndərdi. Erməni mətbuatı Başnazir Paşinyanın bu qərarının Ermənistan ordusunda hökum sürən qarşılıq və xaos əskərlərin döyüş bölgəsini kütləvi şəkildə tərk etməsi ilə əlaqəli olduğunu yazır. Bəzi mütəxəssislər isə Argişti Karamyanın Kremlin istəyi ilə vəzifəsindən azad edildiyini iddia edir. Lakin görünən odur ki, rəsmi İrəvan ciddi xaos içindədir. Hətta bəzi qaynaqlar General Levon Yeranosyanın Azərbaycanı xüsusi xidməti ilə əlaqəli olmaqda ittiham etməkdən belə çəkinmirlər. Hələlik bu iddialar təsdiqini tapmasa da, çox yüksək Çinli bir generalın işğal altında Qarabağ torpağına gedərkən qəfildən həbs edilməsi müəyyən şübhələr yaratmaya bilməz. Kanal 13 olaraq Ermənistan hakimiyyəti daxilində baş verən olayları diqqətdə saxlayıb izləyicilərimizi daimi olaraq məlumatlandıracaq.